Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. İngiltərənin tanınmış futbolçusu Wayne Rooney'nin oteldə keçirdiyi gizli parti böyük qalmaqala səbəb olub. Mitbat az xəbər verir ki, parti zamanı otel otaqlarında çəkilmiş fotolar yayılıb. Məlum olub ki, əyləncədə tanınmış modellər də iştirak edib. Polis Rooney'ni parti ilə bağlı sorğuya çəkib. Rooney bildirib ki, şəkillər gizli çəkilib. Lakin polis Rooney'nin iddialarına inanmayıb. Onun sözlərinə görə bu fotolar onun ailəsində də problemlər yaradıb.